Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakıda daha iki nəfər dəm qazından boğularaq ölüb. Bir az xəbər verir ki, paytaxtın Yasamal rayonu ərazisində 2000-ci il təvəllüdlü Heydər Heydərzadə yaşadığı evin hamamında dəm qazından boğulub. Bundan başqa Yasamal rayonu 1-ci Alatava yaşayış masivində yaşayan 1993-cü il təvəllüdlü Aysel Məmmədli yaşadığı mənzildə dəm qazından boğularaq ölüb. Hər iki faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin, amin.